Good morning, ladies and gentlemen. Sabahınız xeyir, xanımlar və cənablar. İlk öncə bütün qonaqlarımızı salamlamaq istəyirəm. Azərbaycana xoş gəlmisiniz. Əvvəla təşkilatçılara minnətdarlığımı bildirmək istəyirdim. Artıq qeyd edildiyi kimi, Xəzər Neft və Qaz sərgisi 30 il bundan əvvəl, 1994-cü ildə fəaliyyətə başlayaraq, Azərbaycanın enerji sektoruna birbaşa xarici sərmayələrin cəlb edilməsində mühüm rol oynamışdır. O vaxtdan bəri bu tədbir daha böyük tədbirə çevrilib və enerji siyasətinin bütün əsas segmentlərini, neft, qaz, kəşfiyyat və hasilat, emal və nəqliyyat və əlbəttə ki, yaşıl enerjini əhatə etdiyinə görə indi onun adı Bakı Enerji Həftəsidir. 30 il bundan əvvəl Azərbaycan əlbəttə ki, fərqli bir ölkə idi. Biz müstəqillik yolunda ilk addımlarımızı atırdıq və bu çətinliklər, çağırışlar və faciəvi hadisələrlə dolu olan bir dövr idi. Əfsuslar olsun ki, 1991-ci ilin oktyabrında müstəqilliyimizin bərpası, qonşu Ermənistanın təcavüzü və torpaqlarımızın demək olar ki, 20%-nin işğalı ilə müşayiət olundu. Həmin dövrdə adam başına düşən məcburi köçkünlərin sayına görə biz bəlkə də dünyada birinci yerdə idik və ya birincilərdən biri idik. Hər 8 nəfərdən biri məcburi köçkün idi. Bu, həqiqətən də çətin dövr idi və biz humanitar fəlakətlə üzləşmişdik. İrəliyə getmək üçün yol yalnız sərmayələrin cəlb edilməsindən ibarət idi. Lakin Azərbaycan çox riskli ölkə hesab olunurdu. Söhbət təkcə birinci Qarabağ müharibəsi və işğaldan deyil, həm də daxili münaqişələrdən gedirdi. 1993-cü ilin vətəndaş müharibəsi əslində ölkəni uçuruma aparırdı. Bura iqtisadi çətinlikləri, 1000% səviyyəsində olan inflyasiyanı, sənayemizin durğunluğunu və enerji resurslarının çatışmazlığını əlavə edə bilərik. O zaman bizdə elektrik enerjisi və təbii qaz qıtlığı var idi. Bir neçə onilliklər ərzində enerji resurslarına görə məşhur olan bir ölkədə. Çar Rusiyası və Sovetlər İttifaqı dövründə Azərbaycan bu sahədə təkcə regional yox, qlobal miqyasda lider idi. Lakin müstəqillik böyük bir enerji böhranı ilə müşayiət olunurdu. Beləliklə, 1993-cü il dönüş nöqtəsi oldu. 1993-cü ilin oktyabrında Heydər Əliyevin prezident seçilməsi ölkənin tarixində yeni səhifə açdı və söhbət təkcə ölkənin enerji segmentindən getmir. İri miqyaslı iqtisadi islahatlar, yeni demokratik konstitusiyanın qəbul edilməsi, senzuranın ləğvi və əlbəttə ki, iqtisadiyyatımızın ən cəlb edici sektoru olan enerji sektoruna sərmayələrin cəlb edilməsi. Bu tədbir əslində ölkənin potensialının ilk beynəlxalq təqdimatı idi. Artıq qeyd edildik mi, birinci Xəzər Neft və Qaz sərgisinin keçirilməsindən bir neçə ay sonra əsrin müqaviləsi 20 sentyabr 1994-cü il tarixində imzalandı. Bu da ölkənin transformasiyasında daha bir dönüş nöqtəsi oldu. Biz investorlarımızla çox məhsuldar münasibətlər qura bildik və məhz bunun nəticəsidir ki, BP şirkəti 30 ildir ki, bizim strateji tərəfdaşımızdır və bundan sonra da ən azından 30 il ərzində strateji tərəfdaşımız olaraq qalacaq. 1994-cü ildə Birləşmiş Krallıqdan olan BP və ABŞ-dan olan Amoco beynəlxalq neft şirkətləri konsorsiumuna rəhbərlik edirdi və onlar o zaman bizə etibar etdi. Dediyim kimi, bura çox riskli bir ölkə sayılırdı. İnvestorlar həmişə siyasi çətinliklərə və geosiyasətə qarşı həssasdırlar. Lakin onlar hökumətə və xalqa etibar etdi və qeyd etdiyim kimi, SOCAR və yaradılmış konsorsium arasında o zaman çox etibarlı əməkdaşlıq yaranmışdı.
Bu məhz belə başladı və 3 il müddətində Çıraq platformasından ilk neft hasil olundu və bu, neft sahəsinin tarixində çox əlamətdar və rekord bir hadisə idi. Müqavilənin imzalanmasından hasilata qədər cəmi 3 il vaxt ötdü və sonra Qaradəniz limanlarına qədər uzanan 2 boru xətti istismara verildi. 1999-cu ildə onların hər ikisi artıq fəaliyyətdə idi. Sonra çox çətin relyef şəraitində və region ölkələrinin və şirkətlərinin güclü əməkdaşlığı ilə uzunluğu 1700 kilometrdən artıq olan Bakıdan Ceyhana qədən əsas neft ixrac boru kəməri ərsəyə gəldi. Bu, bizim iqtisadiyyatımıza sanki bir nəfəs verdi və bizim iqtisadiyyatımızın necə inkişaf etməsinə nəzər salsanız, onun enerji siyasətimizlə koordinasiyasını şahidə olarsınız. Sonra Azərbaycan özünü etibarlı tərəfdaş kimi artıq sübut etdi və iqtisadiyyatımızın müxtəlif sahələrinə və əlbəttə ki, enerji sektoruna əlavə sərmayələr cəlb edildi. Bugün 4 iyun tarixi sadəcə 20 il bundan əvvəl neft və qaz sərgəsində Şahdəniz müqaviləsinin imzalanması ilə yadda qalmayacaqdır. Bugün həmçinin qardaş Birləşmiş Ərəb Əmirliklərindən olan Mazdar şirkəti tərəfindən inşa ediləcək 3 günəş və külək enerjisi elektrik stansiyalarının təməl qoyma mərasiminin keçirilməsi ilə yadda qalacaq. Bu, Azərbaycanın və onun beynəlxalq tərəfdaşlarının qazıntı yanacağından bərpa olunan enerji resurslarına transformasiyasını nümayiş etdirir və qazıntı yanacağının uzun illər ərzində təkcə bizim üçün deyil, həm də tərəfdaşlarımız üçün mühüm əhəmiyyət kəsb edəcəyini nümayiş etdirir. Beləliklə, Şahdəniz Azərbaycanda qaz qıtlığına son qoydu, çünki ondan əvvəl biz təbii qaz ixrac edirdik. İndi biz onu ixrac edirik və bizim ixracımız artır. Bu il çox güman ki, 24 milyard kub metrdən artıq qaz ixrac ediləcəkdir. 8 ölkə Azərbaycandan qaz alır və Azərbaycan qaz təchizatında etibarlı tərəfdaş olduğunu bir çox ölkələrə sübut edibdir. Bir neçə ay bundan öncə keçirilmiş Cənub Qaz Dəhlizinin ənənəvi məşvərət şurasının toplantısında Avropa Komissiyası Azərbaycanı Ümum Avropa Qaz Təchizatçısı adlandırdı və bu həqiqətdir. Çünki bizim təbii qazı alan 8 ölkədən 6-sı Avropa ölkəsidir. Qaz təchizatımızın coğrafiyası əlbəttə ki, artacaq. Hal-hazırda öz enerji təhlükəsizliyini təmin etmək üçün Azərbaycan təbii qazına ehtiyacı olan bir neçə ölkə ilə yeni danışıqların aktiv fazası gedir. Dəfələrlə dediyimiz kimi, enerji təhlükəsizliyi milli təhlükəsizliyin ayrılmaz hissəsidir. İdxaldan asılı olan ölkələr əlbəttə ki, ən etibarlı və uzun müddətli tərəfdaşlar və müqavilələr axtarır. Onlar Azərbaycanın simasında məhz bunu əldə edirlər. Bizim sözümüz imzamız qədər dəyərlidir. Son 30 il ərzində imzalanmış bütün müqavilələr tam şəkildə icra olunub. Onların hamısı parlament tərəfindən ratifikasiya edilib və qanun şəklində imzalanıb. Orada bir söz belə dəyişilməyib. Bu etibar 10 illiklər ərzində qazanılır. Bunun nəticəsidir ki, biz bugün bərpa olunan enerji sahəsində növbəti, sürətli inkişafın şahidiyik. Bir az sonra iştirak edəcəyimiz mərasim haqqında danışarkən qeyd etdim ki, bu sadəcə başlanğıcdır. Yeri gəlmişkən, ötən ilin oktyabrında Mazdar şirkəti 230 megavat gücündə günəş elektrik stansiyasını artıq istifadəyə verib. İndi isə daha 1 gigavat enerji həcmi əlavə edilir. Hazırda 2 layihə işlənilməkdədir. Onlardan biri inşaat mərhələsindədir, digərinin tikinti isə tezliklə başlanacaq.
Bununla da Azərbaycanın bərpa olunan enerji potensialını 2 gigavata yaxın çatdıracaq. Buraya təkcə günəş və külək enerjisi daxildir. Qarabağ və Şərqi Zəngəzurda hidroelektrik stansiyalarla bağlı gördüyümüz işləri əlavə etsək, görərik ki, 2027-ci ilədək 2 gigavat həcmində bərpa olunan enerjinin əldə edilməsi tamamilə real hədəfdir. Bir daha təkrar edirəm ki, bu sadəcə başlanğıcdır. Yeri gəlmişkən, Qarabağ və Şərqi Zəngəzurun azad olunmuş ərazilərinin nəhəng hidroelektrik potensialı var. 2020-ci ilin noyabrında həmin ərazilər azad ediləndən sonra orada 270 megavat həcmində hidroelektrik stansiyalar istifadəyə verilib. 3-5 il ərzində bu rəqəm 500 megavata çatacaqdır. Beləliklə, bərpa olunan enerjinin 1 gigavat həcmi bizə yarım milyard kubmetr qaza qənaət etməyə imkan verəcək ki, bazarın bu qaza ehtiyacı var və bu ehtiyac davam etməkdədir. Bugün həqiqətən də əlamətlər yündür. Bakı neft və qaz sərgisində qaz müqaviləsinin imzalanmasından 28 il sonra 1 gigavat həcmində bərpa olunan enerji ilə bağlı artıq imzaladığımız müqavilələr nəticəsində bugün təməl qoyma mərasimi baş tutacaqdır. Artıq qeyd etdiyim kimi, bu sadəcə başlanğıcdır, çünki potensial nəhəngdir. Bizim tərəfdaşlarımız qlobal səviyyədə aparıcı şirkətlərdir və qeyd etdiyim kimi, Masdar yaşıl enerjiyə keçid sayəsində ən öndə gedən şirkətdir. Hesab edirəm ki, Birləşmiş Ərəb Əmirliklərindən bir il sonra Azərbaycanın COP29-a ev sahibliyi etməsi heç də təsadüfü deyil. Birləşmiş Ərəb Əmirlikləri bizə ötürdüyü miras olduqca dəyərlidir. Birincisi, mən dostum Nazir Sultan Əl-Cəbiri təbrik etmək istəyirəm və mənim salamlarımı qardaşım Birləşmiş Ərəb Əmirliklərinin prezidenti Şeyx Məhəmməd bin Zayed Əl-Nəhyana çatdırmağa xahiş edirəm. Həmçinin COP istiqamətində irəlilədiyimiz bir mürəkkəb yolda qardaşımın dostluğuna, tərəfdaşlığına və dəyərli tövsiyələrinə görə təşəkkürümü bildirirəm. Bu asan iş deyil, lakin biz buna hazırıq. Dəfələrlə dediyim kimi, neft və qaz ehtiyatlarına sahib olduğumuza görə bizi heç kəs günahlandıra bilməz. Bunu bizə Allah yetirib. Bizim işimizə bu ehtiyatların mövcudluğu əsasında deyil, onlardan hansı şəkildə istifadə etdiyimizə görə qiymət verilməlidir. Biz bu sərvəti müxtəlif vasitələrlə cəmiyyətə yönəltmişik. Biz inklüziv cəmiyyət qura bilmişik. Biz yoxsulluğu 50%-dən 5%-ə indirə bilmişik. Biz xarici borcumuzu təqribən 100%-dən 7,7%-ə endirməyə müvəffəq olmuşuq. Yəni, bizə qiymət verilən zaman bütün bu amillər nəzərə alınmalıdır. Bununla yanaşı, COP-a ev sahibliyi etmək kimi məsuliyyətli vəzifəni üzərimizə götürərkən, biz bunun həm üstünlüklərini, həm də müəyyən çətinliklərini tam şəkildə dərk edirik. Ancaq biz bu məsələyə sadiqik. Azərbaycanda iqlim dəyişikliyi Xəzər dənizinin sahilinə nəzər salarkən görünür. İldən ilə biz dənizin geri çəkildiyinin şahidi oluruq və bunun səbəbi iqlim dəyişikliyi və insanların qeyri-rasional fəaliyyətidir. Çünki Xəzər dənizini qidalandıran mənbə olan çaylar sərhədlərimizin hüdudları kənarındadır. Bizim bununla bağlı məsuliyyətimiz sıfıra bərabərdir və heç bir ciddi tədbirlər görülməzsə, biz böyük bir fəlakətlə üzləşəcəyik. Biz dənizi əlavə su həcmləri ilə təmin etmək üçün yeni bəndlər və su toplanması üçün anbarlar inşa edirik. Lakin Xəzər dənizini qidalandıran əsas mənbələr Azərbaycanda deyil. İqlim dəyişikliyi hər bir ölkə üçün çağırışdır. Biz proaktiv addımlar atdıq və hazırda tərəfdaşlarımızla birgə çalışırıq. Biz Ərəb Əmirliyi və növbəti COP-a ev sahibliyi edəcək Braziliya ilə birlikdə Troika təsis etmişik.
qoşulmama hərəkatının keçmiş sədri qismində biz 120 ölkə ilə birlikdə bu təsisat və Avropa İttifaqı arasında körpülərin qurulmasına çalışırıq. Avropa İttifaqına 10 üzv dövləti ilə Azərbaycan arasında strateji tərəfdaşlıq haqqında bəyannamə imzalanıb. Biz hazırda inkişafda olan kiçik ada dövlətləri ilə fəal işləyirik. Onların dəstəklənməsi məqsədi ilə xüsusi fondun yaradılmasını planlaşdırırıq. Azərbaycan üçün iqlim dəyişikliyi problemdir, onlar üçün isə bu eksistensional təhlükədir. Beləliklə, biz maksimal dərəcədə məsuliyyət nümayiş etdirməyə və eyni zamanda beynəlxalq ictimaiyyətin müxtəlif komponentləri arasında körpülər qurmağa çalışırıq. Hesab edirəm ki, COP29 çərçivəsində maliyyə məsələləri ilə yanaşı əldə edə biləcəyimiz ən böyük nəticə qarşılıqlı ittihamlara son qoyulması olacaqdır. Biz baş verənlərə görə bir-birimizi günahlandırmağı dayandırmalı, səylərimizi səfərbər etməli, iddialardan əl çəkməli və diqqətimizi övladlarımız və nəvələrimizin yaşamağa davam edəcəyi bu planetdəki həyatla bağlı gündəliyimizə yönəltməliyik. Xanımlar və cənablar, bir daha Azərbaycana xoş gəlmişsiniz. Bugün həqiqətən də tarixi bir gündür. Artıq qeyd etdiyim kimi 4 iyun tariximizdə Şah Dəniz müqaviləsinin imzalanması, həmçinin yaşıl keçidlə bağlı təməl qoyma mərasimi ilə yadda qalacaqdır və əlbəttə ki, bu vacib toplantı hər zaman yeni ideyalar, yeni təmaslar, yeni müqavilələrlə nəticələnir və əminəm ki, bu dəfəki Bakı Enerji Həftəsində mühüm nəticələr əldə olunacaqdır. Sizə ən xoş arzularımı çatdırır və fürsətdən istifadə edək, hər birinizi bu ilin noyabrında COP29-da qonağımız olmağa dəvət edirəm. Diqqətinizə görə sağ olun.